Mən özüm ağlamayanda eləyə bilmirəm sizi ağladan. Mən özüm gülməyəndə eləyə bilmərəm sizi güldürəm. Demək olar 9-10 yaşından yadımdadır. Çox maraqlı idim iki məsələyə ki, hamıya deyəm. Biri, bir dənə bizə ki, görürdüm ki, gözəldir. Hər nə olurdu, ya insan idi, ya bəlkə bir stuludur, ya dağıdır, ya ağacıdır, gül idi. Onu görəndə ürəyim elə titrirdi ki, istəyirdim hamıya göstərəm. Qaçırdım hamıya ki, gör nə gözəl bizə. Amma da görürsüz, görüblər, tanıyırlar, deyirlər, yaxşıdır, gözəldir, bilirik. Amma mənə çox gözəl gəlirdi. İstəyirdim ki, bunlar da belə ona baxsınlar. Bir bu idi. Bir də social injustice. Küçələrdə görürdüm, yoxsuz adamlardı, ayaqqabısız uşaqlardı. Onları görəndə ürəyim patlayırdı ki, necə olar ki, bu cür adam yaşasın, amma hamı öz evində olsun. Bu necə? Onu gedib insanlara deyirdim, gəlin baxın görün, burada bir nəfər vardı, məsələn, uşaq gördüm, bir ayaqqabısı yoxdur, ya belə qadın gördüm, dilencidir, pul istəyir, bu niyə bunu atdı? Bunları söhbət edirdim. Bu iki dənə məsələni mən neçə il elə istəyirdim hamıya deyəm, amma görürdüm ki, deyəndə bizə elə bir ki, bunlara əsər qoymur. Mən ona görə o vaxtdan fikirlədim, 11 yaşında idim bəlkə. Dedim, bəlkə mən sözümü deyə bilmirəm. Bu adamlara mən gələk bunu şəklin görsədəm. Amma o 11 yaşında 60 il bundan əvvəl o Təbrizdə foto imkanı ki yoxdur desən fikrimdə dərdi. Dedim rəssamlığı bəlkə rəssam çəkəm. 2 il mən başladım rəssamçılığa. Bir yol çəkirdim, gəlib böyüklərə göstərirdim. Dedim bax gör nə gözəl. Məsələn güldür. Baxır dedi bu nə güldür? Gül görmürəm burada axı. Ya dedim bu oğlan görür üzü yaşlıdır ya məsələn ağlayır ya ayaqqabısı yoxdur belə. Bunlar da baxırdılar hansı oğlan, hansı ayaqqabı? Hardadır ayaqqabı? Belə çönərlər. 2 il mən gördüm ki, mənim işimdə çəkə bilməyəcəm. Yəni rəssamçılıqla mən sözümü yetirə bilməyəcəm. Evimizdə atamın bir o zaman yeni çıxmışdı. Box belə qutu kimi foto kameraları var idi. Çox az evlərdə olardı. O mənim ağam çox xoş idi ki, bunu götürsün özü ilə. Biz həftə axırı, həftə sonu bir yerə gedəndə, piknikə zədə gedəndə foto çəksin. Amma mən onu xoşlamazdım uşaqlıqdan. Niyə xoşlamazdım? Çünki foto çəkəndə biz gələk duraydık gün qabağında. Günəş vururdu da belə. Bizim atam deyərdi, durun da günəş qabağında, mənə baxın. Biz də baxanda günəş gözümüzü vurardı. Hey deyərdik, yenə də bu gəldi. Biz bilmirdik da, yenə də bizim gözümüz qamaşdı, belə olmurdu. Ona elə maraqlı dəyirdi mənə o qutuçu görərdim də, bilmirdim nə. Sonra bir zaman elə bu deyirəm də, 13-14 yaşında idim ki, 13 olardı. Deyirdim, valla mən rəsm eləyə bilmirəm. Sözümü nə cür deyə bilirəm. Bir dəfə bu fotoaparat stulun üstündə idi. Mən götürdüm ona. Belə baxırdım görəm nə cürdür. Eyni yer ki baxır. Birdən gördüm ki, o baxanda nə mənə ki adamın arxasında var, gözəl içində görsənir belə. Qaçdım ağama ki, bunu baxanda o ki mən görürəm, eyni foto odur dedi, hanı da foto. Dedim, bəs bu piknikə fəqət piknik qutusu deyil bu. Dedi, oğlum, bu hər nə olsa çəkə bilərsən. O zaman elə bir ki, mən nə deyirlər, Einstein oldum da, dünya belə tapdım da, ürəyim titrədi ki, elə bu olacaqdı da. Bundan mən göstərə bilirəm, həm gözəlliyi, həm də sosial nabərabərliyi. Onu götürdüm, dedim, mən foto çəkə bilirəm. Dedi, hə, get çək. Mən də o quşdan çox xoşum gələr.
Getdim ağaçda, həyətimizdə bir ağac vardı. Gördüm, gözlətdim bir quş gəlsin. Deyim quş çəkəcəm. Quş da gəldi, mən də getmişəm, taza da bilmirəm bunu nə cür işlədirlər. Hey basıram, görürəm foto çəkmir. Bunu o bir nə deyirlər, bir manuel var idi. Bunu gələ möhkəm verəydiniz ki, hazırlaşsın. Amma onu vuranda bətər çırıq səs edirdi. Tamam mən onu hazırlayam, quş getdi. O fotonu ki mən çəkdim, ağac qalmışdı. Birinci foto. Amma onda bildim ki, mənim o ki neçə il idi mən axtarırdım elə bu foto aparatı var. O vaxtdan başladım, amma bu deyirəm də 54 il bundan əvvəl. İndi mən 68-əm, bu vaxt 14 olur 54. 54 il bundan əvvəl Təbrizdə məsələn nə biri var idi ki, foto bilsin. Foto stüdyo vardı, o stüdyolarda ki, hamı gedərdi ailə fotosu çəksin ya da toylarda, şadlıqda fotoqraf gəlib çəkərdilər. Ondan başqa bizə yox idi bizdə. Ona özüm neçə il mən çəkdi, ta bəlkə 2 il kimi ta öyrəndim özüm. Ki, plankanı nə cür qoyarlar bura, sonra foto nə cür çəkərlər, nə eləmək olar. Çox çətin idi. Belə yadımdadır, gecələrlə yatmazdım mən ki, bunu axtaram, tapam, bu nə cür işlənir. İndi belə də 54 ildir. Amma heç vaxt mənə bu peşə kimi olmamışdı. İndiyə kimi də mən buna peşə kimi baxmıram yəni. Ona görə memarlıq oxudum, arkitekt oldum ki, mən bunu peşə bilmirdim özümə o vaxtdan. Arkitektlikdə oldum. Onu da ki, nə deyil, arkitekt olmuşdum. Bütün vaxtı gedirdim foto çəkməyə, kəndlərin, binaların, tarix abidələrin hamısını çəkməyə ki, foto var idi. İndi də 54 ildən sonra hələ bilmirəm ki, necə oldu 13 yaşında olan Təbrizdə bildi ki, bu mühüm bir məsələdir, aparat. Hələ indi də bilmirəm ki, nədən oldu, nə cür oldu ki, mən fotoaparatı seçdim ki, bununla mən sözümü deyəcəyəm. İndi baxanda görürsünüz ki, dünya əsən foto ilə gedir. Hər söz demək olur, hamısı foto ilə deməkdir. Yəni 21-ci əsr foto ilə, yəni şəkillə, foto ilə yazılacaq tarixi, bilirsiniz? Mən buna görə fotoqraflığı eləyirəm, arkitektliyi buraxdım. Çünki görürəm ki, bu dünyanın ən qüvvəli, ən belə möhkəm və universal, yəni bütün dünya adamlarına danışan fotodur. Mən indi 400-dən çox sərgim olub dünyada. Bu da bəlkə 150 şəhərdən də çox. 150 şəhər də deyirəm, bütün Avropa, Amerika, Yaponiya, Çayna, Afrikada da burada, o Heydərli mərkəzində böyük bir sərgim vardı, parkıda indi açıqda da. Yəni belə dünyada başqa yerdə mən sərgim olubdu, hamı gəlib baxıbdı, eyni halı alıbdı. Ya Çini olsun, Yaponiya olsun, Afrikadan olsun, Avropadan olsun. Yəni bu nədir? Bu beynəlxalq dil indi fotodur. Foto ilə danışmaq olur bir-birimizlə. Başqa bir zət, baxın bir, məndə bir foto vardı, sizə verirəm ki, baxasınız ona. Özüm yaratmışam. Biri bu aşağıda 2 dənə belə fotodur. Biri hieroglif yazısıdır. Birinci yazıcı vardı, hieroglif. O birisi emojilardır. Yəni hieroglif ki, birinci dilidir ki, yazılırdı da, birinci dillərdən demək olar. Şəkil iləndir. İndi yenə də 5000 ildən sonra biz keçirik bir transitional mind dildə və danışmaqda başlamışıq emoji ilə bir-birimizlə danışmaq. Yəni siz Çinə də emoji yollasınız, bilirlər nə deyirsiniz. Yaponiyada yollasınız, Afrikada. Bəlkə də heç dillərini bilməyəsiniz. Amma ona görə
bizim əsrdə foto ən güclü silah fotodur. Ən güclü. Atomdan da bu güclüdür. Nükleer nə deyir də, ondan da güclü budur. Çünki İngilisdə bir söz deyir, seeing is believing. Görmək inanmaqdır. Mən də o hesabından deyirəm, yaxşıdır, görmək inanmaqdır. Mən adamlara bu işimlə elə zətləri inandıram ki, nə görüblər, nə bilirlər vardı, öldürürəm. Bu əslində nədən mən bu fotonu almışam? Çünki bilirəm ki, fotoqraf indi bu günlər, bu əsrdə insanların beyni dəyişir. Yəni bir dənə foto dünyanı dəyişməz, amma bir dənə foto milyonlarla insanın beynin, fikrin dəyişə bilər ki, o adamlar dünyanı dəyişsinlər. Belə bu bildiniz də step by step, yəni hər kəs ki bu indi fikir eləyində bir dəqiqə siz gözünüzü yumun, görün bu günlərimə hansı foto sizin yadınızda qalıbdır. Dünən hansı hər nəyə fikir edirsiniz, foto gəlir fikrinizə. Birdən deyim məsələn ikinci müharibə. Sizə nə fikrinizə gəlir? Bir dənə foto. Sizin fikrinizə gələn foto bəlkə mümkünlə fərq eləyə, başqadır. Amma foto fikrinizə gəlir. Yəni fotonun belə insanda bizim təsiri vardı ki, dünyanı dəyişilir, tarixi dəyişilir. Biz bilmirik. Amma biz o qədər foto görürük. Fotoda nə vardı? Fotoda informasyon var. Baxırsınız, necə deyirəm, dildir. Hər dilin özünün A, B, C, D yazısı vardı da, onu öyrəşir. Fotona gələ onu öyrəşir. Onu öyrəşəndən sonra adam baxır fotonu, oxuya bilir. Ki bu nədir, bu nə yapdı, bu nə... Baxır, görür, ona əsər verir. Ona görə foto çox mühüm silahdır. Çox mühüm, həm educational, indi bilirsiniz də, indi uşaqlar indi foto ilə öyrəşirlər, hamı, çox. İnformasyon foto ilə gəlir. Biri gedir, baxın bir fotoya, mən bunu görmüşüm. Ona görə çox. O vaxt indi mən, bu fikir necə mənim başıma gəldi? 54 il bundan əvvəl Təbrizdə, hələ də bilmirəm. Mən bizə bu 40 ildə öyrəndim. 40 il ki, 100-dən çox məmləkətdə oldum, müharibələrdə oldum. Dünyanın ən böyük şadlıq vaxtlarında oldum insanların və ən pis vaxtlarında. Hamısını gördüm. Yəni, fəqət həmişə müharibə deyil. Onları görmüşəm, amma çox böyük şadlıqlar da görmüşəm, cəşnlərdə olmuşam. Deyirəm, gözəllik də mühümdür də onu çəkmək mənə də. Bizə də öyrəndim ki, həman ki, mənim bir dənə insanın bədənində hər kəsi görürsünüz, ya heyvanda, ya ağaçda hüceyrə vardı. Milyonlarla hüceyrə vardı. Baba, indi mənim barmağımın ucunda neçə dənə bəlkə minlərlə hüceyrə vardı. Bunun da başında hüceyrə vardı. Buradakı hüceyrə, bu bilmir ki, bu birisi hüceyrə ilə bir bədəndədir. Deyir, bəlkə özü tək elə bir dənə hüceyrədir, burada yaşayır, özünlə yaşayır, o da deyir, tək hüceyrədir. Biz insanlar da o cürük. Biz deyirik, bəlkə biz özümüz tək bizadır. Biz amma bilmirik ki, biz hamımız, biz insanlardır, heyvanlardır, ağaçlardır, nə mənə vardır. Bu hamısı bir dənə, indi univers adı deyirlər, nə deyirlər, ona bağlıyıq. Və o cür olanda hər selulun, hər hüceyrənin özünün bir rolu vardır da, gələ o rolunu oynayır. O rolunu oynamasa, bədən işləməyəcəkdir bizim bədən. Biz insanlarda baxanda heyvanlar hər kəs özü bilir, rolu nədir, onu oynayırlar. Biz insanlar biraz indi fəxri düşmüşük, özümüzü kainatın ən böyük bilirik və
kainatı bu günə salmışıq da torpağı. Fikiririk ki, biz hamıdan böyük. Yox, mən, sən, bu ağac, bir heyvan, biz hamımız bir hüceyrə yox. Bütün bir dənə bədənin içində. İndi o deyirəm. Nəyə deyirəm bunu, mən bunu düşündüm? Bax, indi barmağımı kəsim mən. Bax, buradan qan çıxır. Buranı kəsmişəm də. Mən bax, niyə beynim ağrıyır? Bədənim ağrıyır? Mən bunu kəsmişəm axı. Nədən olur? Dünya da eyni o cürdür. Suriyada müharibə gedəndə, Qarabağda müharibə gedəndə, Ruandada müharibə gedəndə, fəqət orada deyir ki, müharibə gedir. O elə bir ki, bütün bir dənə bədənin barmağı kəsilibdir. Bütün bədən ağrıyır. Mən onu görürəm, bilirəm də, belə bir zat vardır. İndi nə demək olar? Yəni ki, mən niyə gedirəm bunları dünyaya çəkib, dünyaya göstərirəm ki, bax, elə bir ki, bir nəfər gəlib ki, deyir, qardaş, burada kəsilibdir, gəlin biz buna bizət bağlayaq ki, bu bağlansın, qan getməsin. Buradan qan getsə, bu bədən bütün hamısı xərab olacaq. Belə deyir. Fəqət biri deyir, buradan bu barmağından qan gedir, eybi yox, qoy getsin. Yox, oğlum, barmaqdan qan getsə, bütün bədəndən gedir. Biz bunu bilirik. Kainatda bilmirik ki, eyni məsələ kainatda vardır. Biz bir dənə ağacı kəsəndə, niyə bu Amerikanın o Native American nə deyirlər, o əski Amerikalılar yaşayanlar da bunlar bir dənə ağacı kəsməmişdən əvvəl 3 gün gedib ona nə deyirlər, dua elərlər, icazə alarlar ki, biz istiyoruz sizi kəsək, buna görə kəsək lazımdır, deyirlər ağaca. Ki biz sabah gələk 2 gündən sonra sizi gələk kəsək buradan. Çünki buna lazımdır kəsmək. Və özü gələrlər gecə, axşam 3 gün bunlar dua exiyərlər, icazə alırlar, sonra kəsərlər. Çünki o bilir ki, o ağac elə bir mənim barmağımdır. Biz amma bilmirik. Biz hələ yəni biz deyəndə, yəni çox adamlar bilmirlər ki, belə bir zət vardır. Biz hamımız bir-birimizə vəslidik, bir-birimizə bağlıyıq. İndi biri vardı, bunu din adına deyir, biri vardı, başqa bir adı deyir. Kainatda, amma mən hüceyrə deyirəm və belə hər kəs bir öz deyirik biz belə. Ona görə mən bu işləri görürəm ki, çünki bilirəm, Afrikada müharibə gedəndə, fəqət orada getmir. O müharibənin Avropada da, Asiyanı da, Amerikada insanları yaşanı bir ürəyini tərpədir, zindəcanlıqlarına təsir edir. O olmasa, elə bir ki, bir adamın barmağı kəsik ol dəyər. Fəqət Afrikada dəyər, Suriyada müharibə getmir, deyirəm, Afqanistanda. O, elə bir ki, bir dənə bədənin bir qolun kəssin. Onu o fəqət gələ insanlar bir zaman ki, bildilər ki, biz özümüz tək deyirik, biz hamıya bir-birimizə bağlıyıq. Onda dünya başqa bizə ola bilər. Əlbəttə, deyirəm, burada çox ziyalı insanlar, yazıcılar, şairlər bu məsələni çox ölkələrdə deyiblər. Oxuyanda görür ki, başqa da çox əskidən də ola insanlar olubdur ki, bu məsələni dəqiqləşib biliblər ki, biz hamımız bir-birinə bağlıyıq. Birinə bizə dolanda o birisi də narahat olacaqdır. Bir məsələ vardı ki, bir yerdə adam gözəllikdir, gedir foto çəkmək, bir şəxs kimin çox emosionaldır, xoşuna gəlir, çəkilində. Bir də vardı professional kimi olur. Bu 2 nəfər biri, düzdür, bir nəfərdədirlər, ikisi də. Reza Təbrizdən, uşaqlıqdan, ana dili Azərbaycanlı, mahnıları öyrəşib, belə bülbülün səsi ilə böyüyüb. O, təbiidir, mən orada Qarabağda olanda, Şuşada olanda, bunlar hamısı mənə titrədirlər. Amma professional kimin foto istəyəm, çəkəm, dünyaya göstərəm ki, nə oldu burada, nə xəbər oldu, o başqa bir məsələdir. Belə də bir zətlər vardı ki, deyirlər ki, məsələn, jurnalist, fotoqraf, obyektiv gəlsən olsun ki, nə görür, görsün. Bu ola bilməz.
Niyə ola bilməz? Siz bu kopya maşını görürsünüz də, bu sənədləri kopya çəkəndə. Birdən görürsünüz ki, kopya maşınıdır. Zavoddan da çıxıbdı, açırsınız 4 dana. Eyni sənədi bu 3-4 dana kopya çəkəndə görürsünüz 4 cür fərqli kopya çıxardırlar. Yəni maşın bir dənə sənədi də fərqli çıxardır. Biri ağ olur, biri qara olur, biri biraz da olur. Necə olar ki, bir insan ki, deyirlər, damardır, ətdir, emosiondur. Bu bir məsələni görsün və onun barədə ürəyi tərpənməsin. İmkanı yoxdur. Ona görə o zatlar ki, biz görürük, çəkirik, bizim filtrimizdən keçirik. Biz iskaner deyirik da, iskaner ki, maşın deyirik ki, robot gedə zız, zız. Yox, biz gəlirik bir yazıcı kimi. Bir yazıcı cibində qələmi gəlir, baxır bura, oturar birdən, fikrə gedər və öyrəşər. Sonra qələmi götürüb bizzət yaza bilər, ya şair yaza bilər. Bir də bu işdə eyni o cürdür. Yəni əvvəl gələ insan özü emosyonu olsun. Mən deyərəm ki, əvvəl gələ adamın öz ürəyi, könlü titrəsin. Ki bu könül titrəsin, sonra gələn mən fotomla başqa adamlara gətirəm ki, onlar da mənim fotomu görəndə onların da ürəyi titrəsin. Mənim öz ürəyim titrməsə, eləyə bilməzəm ki, mən fotomla başqa adamların ürəklərini titrəm. Belədir də, yəni emosyon verəm dəqiqən. Belə. Ona görə çox dərin məsələdir bu obyektiv olmaq və öz torpağından, öz millətindən foto çəkmək, başqa adamdan çəkmək. Mənim yolum dedim də, mən əslində zülm və ədalət və bunlar mənə məsələdir. 30 ildir də burada mən görmüşəm ki, Azərbaycanlılara zülm olubdu. Olmuşdu. 30 il. Mən belə görmüşdüm. Görüm. Tarixdə də oxuyanda məndən əvvəl görürdüm ki, o vaxtlarda da yenə də elə çox zülm olub. 100 ildir, neçə ildir. Bunları soyqırım elirlər, gəlirlər, vururlar, gedirlər. Heç kəs də, dünyada da heç kəs qəbul eləmir. Ki, belə bizə də olubdu. Ya hətta nə qəbul eləmir ki, heç. Elə çörüblər ki, informasyonu. Ki, elə bir ki, bunlar o işi görüblər. Bu məsələ məni indi çox narahat edirdi. Fikrimdə idi ki, necə olar ki, dünya bölsün ki, burada bir zülm olur. Burada soyqırım olur. Bu çox mühüm məsələ idi ki, məni 30 ildir burada elə daim gəlirəm, göstərirəm. Çox çətinliklə, çox bilirsiniz də, məsələn, Qara yanvarda 1990-da bura hələ Sovyet idi. KGB idi. O vaxt Fransadan mən gəlsəm, tarix boyunda belə bizə də olmayıbdı. Yəni Hollywoodda da senaryo yazsalar elə bir fikri gəlməz ki, bir fotoqraf Sovyet vaxtı Parisdən gələ Bakıya, gedə Qara yanvarın bütün faciəsinin fotolarını Morquda, Balnissada da hamısını çəkə, yenə də gəlib çıxıb gedə Parisə, dünyaya çatdıra bunu. Görün də bu var. Amma bu nədən idi? Çünki bilirdim burada zülm olubdu. Və bu insanların səsi gələk dünyaya çatdırsın, ona görə bu məsələ. Mən bizzat deyə bilirəm işim öz bu fotolarımın haqqında. Biri odur ki, demişəm, həmişə haqq sözü, haqqın göstərmək lazımdır. Onun birdən də. İkincisi odur ki, elə yerlərə gedəm ki, insanlara zülm olur, amma səsləri yoxdur. Dünyaya çatdıra bilmirlər. Onları da mən axtarıram ki, harda ola bilər, nə cür, nə lazımdır gedib bunları eləmək olar. Və ondan başqa da bilirsiniz, deyirəm, 14 yaşından mən bunu öyrənməyə
gecə gündüzlərlə tərləmişəm, iş görmüşəm, törmədə olmuşam, işgəncə olmuşam. Yəni bunların hamısı getmişəm, yaralanmışam bu işi görməyə. Amma elə hissim vardı ki, bu mühüm bir zətdir dünyaya, insaniyyətə, bəşəriyyətə bu çox mühüm bir məsələdir. Ona görə nə demək olarlar, xətərin zadın qabağında, təhlükədə bizə olmur və gedirəm qabağa. Fotolarım da başqa bir zətdə mən deyə bilirəm fotolarım. Çünki mənim fotolarımda bir də çox insanları əsər qoyan portrelerimdir. Çünki əslində mən belə fikr edirəm ki, insanın gözləri qapıdır bunun ruhuna görə. Ya pəncərədir, ya qapı. İnsanın ruhusunun pəncərəsi gözləridir. Heç vaxt adam gözləri ilə bizadı dəyişə bilməz. Başqa söz deyə bilməz. Yalan deyə bilməz. Gözdə görüşür. Amma o pəncərəni açmağa ki, mən eləyə biləm, foto çəkəm ki, bu insan kimdir? Bunun ruhunu göstərməyə da. Bir vardı, portret dedim, belə Amerikalılar deyir, say cheese, hamı belə baxır. O portret deyil, o insanın portresi deyil. O insanın ruhu orada yoxdur. Maskıdır, belə qayıtdır. Hamı eyni. Ona çatmağa mən indi illərləndir öyrənmişəm ki, insanlarla nə irtibatım olsun, nə cür söhbətim olsun, nə cür görüşüm olsun ki, o adam ruhunun pəncərəsini açsın. Bildiniz? Açanda onda bu hazır, həmişə mənim yanımda belə çəkmə olur. Çox portretlərim də eyni o cür olubdu. Yəni fotosessiyada olmayıbdı. Oturmuram, söhbət edirəm, foto da yanımda. Birdən görürəm ki, bu adam elə haldadır ki, elə bilən bir portret çəkəm, bir dənə çəkirəm, qutardı getdi. Çox portretlərim ki, vardı dünyada məruf, məşhur, bir dənə çəkmişəm. Özü də fotosessiya zət dəyərmiş. Elə belə söhbətdə, yolda gedəndə belə özə oldu. Birinci dəfə dedim mən qara yanvarı gəldim burada çəkdim. Ondan sonra bir gün Parisdeydim 92-də. Biri xəbər verdi mənə ki, Reza, eşitdin Qarabağda nə olubdu? Dedim, yox, tazalıqda bilmirəmdi. Elə bir 27 fevral idi, ya 28, 27-28. Nə olubdu? Dedi, elə bir ki, böyük bir soyqırım olubdu. Bir kətdədir, bilmirəm adı Xocalı nədir, belə bir zaddır. Başladım bu telefonu oynamaya. Mənə dedilər ki, belə bir zad olubdu, amma bilmirik dəqiq nədir. O dedim, mən gedim də indi. Oradan yenə də 92-də fevralın axırında Parisdən Bakıya, Bakıdan da Ağdam tərəfinə. O vaxtda müharibə gedirdi, çox çətin idi. Bu yolları getmək, rədd olmaq, da jurnalist olaydın, hər kəs olaydın, çox çətindir getmək. Amma getdim, özü də Fransadan böyük bir kamyon dərman gətirmişdik. Yəni bu Fransa döktürləri ilə zadından o əhətlə getdik. Ağdama ki çatdıq, orada mən gördüm ki, neçə yüz adam yığışıblar Ağdam məscidinin arxasında və bunlar hamısı Xocalıdan qaçmışdılar ki, yığışmışlar hamısı, hər gün oraya yığışırdılar ki, xəbər alsınlar, kim aldı, kim qaldı, kim qalmadı. Birinin atası yox idi, birinin bacısı yox idi, birinin qardaşı yox idi, birinin bütün ailəsi bilmirdi hardadır. Və hər gündə qırmızı xaç gedirdi Ermənistanda, yəni ermənilərdən bu meyitləri alırdı, gətirirdi Ağdam məscidinin yanında. Bu insanlar da yığışmışlar, baxırdılar, tapırdılar özləri. Onları mən çəkdim. 4-5 gün oradaydım orada.
Heç kəs də bilmir dünyada belə bir zad olubdu da, xəbər yoxdur belə. Amma çünki oradaydım və müharibə gedirdi. Mən də Parisə dönmədim. Getdim yolumu Füzuliyə, Cəbrayiliyə, Zəngəlana, Laçinə, ta Şuşaya kimi. 92-də, mart ayında. Bir ay bütün elə bu yolları mən gedirəm, foto çəkirəm hamısında. Orada Şuşaya gələndə Şuşa bütün bağlıdır, mühasirə idi. Maşın yolu zadı kəsilmişdi. Getmək olmurdu maşının zadından. Gələk dağla çıxıydılar. Bu da mən üçün Əfqan dağlarında müharibədə çox foto çəkmək olmuşam. Öyrənmişdim ki, dağlarla nə cür olub. Özüm Şuşaya getdim. Orada da Şuşanın son həftələri idi, son günləri idi də. O foto çəkdim. Sonra yenə də dağdan çıxdım və Bakıya getdim və Fransaya getdim. Xocalı və bu müharibənin fotolarını dünyaya çatdıra bildim. Bu Qarabağ müharibəsi idi. Ondan sonra deyirəm, bütün dünyada mən neçə dənə sərgi qoydum Qarabağ haqqında, Xocalı haqqında, kitablarımı yazdım. Yəni o vaxtdan mən davam aparıram dünyada belə bir zatları dünyaya göstərirəm ki, belə bir zat olubdu. İkinci müharibədəki başlandı, mən gəldim neçə gün müharibədən sonra, neçə 2-3 həftədən. Və o vaxtdan indiyə kimi əsgərlərlə bərabər, yəni əsgərlər gedirdi, mən onlarla nə qədər yeri tuturdular, mən onların arxasından foto çəkməyə gedirdim. Müharibə idi ya azad olunmuşdu. İndi də o azad olmuş Qarabağı mən çəkirəm də bütün orada. Demək olar ki, bu 40 il ki mən belə müharibə görmüşəm dünyada. Bu cür vəhşiyyət mən görməmişdim ki, sistematik fikrinlə bir millətin istəyərlər bütün əsərin aradan apararlar. Evlərin, kətlərin, şəhərdə nə vardı, hamısını dağıdıblar. Ta qəbirstanlığa kimi bunlar dağıdıblar hətta, qəbirstanlığa kimi. Və o məni çox təsir elədi ki, görün nə qədər zülm olubdu bu insanlara. Çünki bu arada 92 ilə indiyə kimi mən çox məcburi qaçqınlarla da olmuşam, onlarla bir yerdə olmuşam, işlərinə, köməklərinə, fotolarına, onlarla çox olmuşam. Deyirəm də, dünya bunu bilmir. Dünya bilmir ki, bu 30 ildə bu ermənilər nə ediblər Qarabağda. Həm insanlara, o 1 milyon insanı çıxardılar, nə cür onları evlərindən çıxartdılar. Və indi bu 30 il ki, burada bunların əllərində idi, şəhərlərdə, kətlərdə və hətta təbiətin haqqında, nature haqqında nə qədər bunlar zülm ediblər. Ağacları kəsiblər, suları dağıdıblar, evləri dağıdıblar, tarixi abidələri dağıdıblar. Bütün nə mənə məscid var idi, onları fəqət saxlayıblar ki, onların içində dönür saxlasınlar. Ya mal saxlasınlar. Yəni bu fikrə kimin ki, mən bir dənə kətdə hər zadı xarab eləyim, bir dənə məscidi saxlayım ki, onun içində donuz saxlayım. Bunu axı gələ nə demək olar? Xas bir fikir olsun bunu. Bir nəfərin də demək deyir ki, bir nəfər bu işi görübdür. Hər yerdə bu məsələ vardı. Bütün kətlərdə vardı. Bütün qəbirləri bunlar dağıdıblar. Bu indi o ki mən görürəm Qarabağda ki, dünya az görübdür. Mən başlamışam, az görübsüz mənim sosial mediada, bunları yayıram yavaş-yavaş, az. Amma çox material belə bir il gedə bilər material ki, görsənsin burada Qarabağda nə cür bunlar dağıdıblar hər zadı. Müharibələrdə ya başqa yerlərdəki insanları çox belə narahatçılıq olur. Ölümdür, yaralıdırlar,
başqa bu cür zətlər olanda təbii ki, adama təsir edir. Və bu çox böyük təsiri vardı da adamın fikrində, içərisində. Amma ona bir məsələ vardı ki, bu doktorlar ki, cərrah deyirlər də bu əməliyyat apararlar. Onlar adət eləyirlər, qanı görürlər, çəkirlər. O sonra bunlara elə bir ki, addi bizə də olur. Amma mənə ola bilməz. Mən indi də bir dənə o uşaq ağlayanda, müharibədə ya hər yerdə görəndə elə bir ki, birinci dəfədir ömrümdə uşaq görmüşəm ki, ağlayır. İndi də görəndə bir nəfər ki, ölübdür, yaralıdır, ağlayır, bir ana ki, oğlunu, əskər oğluna oturub ağlayır, minlərlə mən görmüşəm. Amma indi də elə bu müharibədə də görəndə elə bir ki, birinci qadınıdır mən görürəm ağlayıb. Elə bir ki, ömrümdə heç görməmişəm. Özünüz fikir edin ki, siz birinci dəfə bizə görəndə, bir iş görəndə nə qədər sizə təsir eləyir? Birinci dəfə. Mən eyni odur. Birinci dəfə elə bir. Yəni, heç vaxt bu məsələyə mən nə istəmişəm adət eləyəm, özüm də istəmirəm. Adət eləndə emosiyon aradan gedir. O emosiyon olmayanda, mən özüm ağlamayanda eləyə bilmirəm sizi ağladam. Mən özüm gülməyəndə eləyə bilmərəm sizi güldürəm. Ona görə həmişə elə bir ki, yeni gübizət görürsənir. Amma bunlar hamısı yığışır, bir dərinlikdə bir zat yarada bilər. Psychological problem belə, mütməyindən ola bilər. Ona görə də mən nə tapmışam? Şeir oxuyuram. Bütün dünyanın çox şairlərini mən oxuyaram. Çünki şeir elə bir incəsənətdir əslində. İncəsənət adamın ruhunu təmizləyir. Necə biz birdən görürük ki, nə deyirlər? Məsələn, bir su vardı, qalıbdır, ya xarab olubdur, ya çirkindir. Onu gəlirik bir dənə parçadan keçiririk, təmiz olsun. İncəsənət bir insanın ruhunu bu cür filtr kimi təmizləyir. Ona görə incəsənət bizə nə qədər bizim insana yemək lazımdır, incəsənət də lazımdır. Müğənnilərə niyə bizə xeyirəndə ürəyimiz titridir? Hamısına yox, bəzisinə də belə deyəmək. Ya gedirik müzələrdə, baxırıq birdən görürsünüz ki, elə bizə əsər görür adam ki, adam belə bilmir nə oldu, tərcih adam belə. Bu incəsənətin əsəridir və ruhu təmizləməkdir. Mən də həm deyirəm incəsənətə başqa incəsənət adamlarının işlərinə baxmaq və şeir oxumaqlar mənə çox kömək edir ki, o psixoloji ki, bunlar yığışıblar hamısı bu dərdlərdə adamda, bir cürüqlə onu aradan getmirik. Amma demək olar ki, bir hala gəlirsiniz ki, you can live with it. Yəni, yaşaya bilərsiniz ondan. Düzdür, içəridə qalır, amma yaşaya bilərsiniz. İndi Azərbaycan tarixi bir böyük bir vərəqi, taza, yeni vərəq açılıbdır Azərbaycanda. Belə bu müharibə və bunun əsəri Azərbaycan tarixinə çox gözəl bir yeni səhifə açılıbdır. Ağdır indi. Bunu kim yazacaqdır? Gənclər yazacaqlar. 20-25-dən aşağı onlar yazmalıdırlar. Bu yeni səhifələr ki açılıbdır. Və onlarda indi hər zət vardı, imkanat. İnformasiya vardı, təhsil eləyə bilirlər. Nə mənə lazımdır onlara, nə demək olar, tapırlar, internetdə, kompüterləri, hər zət vardı əllərində gənclərin, demək olar. Mən deyirəm, hər zət vardı, bilirəm ki, elə gənclər vardı ki, yoxlarıdır. Yoxsuz adamdırlar, familləri yoxlarıdır, gələr işləyərlər belə. Amma böyük bir
əksəriyyətdə deyəndə məsələn yüzdə neçəsi bu əllərində. Onlara indi gərək yazarlar. Bunu da mən niyə deyirəm? Mən humanitarian işim, özümün fondum vardı. Gənclərə foto öyrətməkdir. Hansı gənclərə? Müharibədən çıxan gənclərə. Ya qaçqınlar düşərgəsi dünyada, oralarda mən klassım vardı, məktəbim vardı. Ya Avropada bu şəhərlərdən biraz arxada çox yoxsuz, belə pulsuz insanlar yaşayırlar. Bütün Avropanın şəhərlərində vardı da ətrafında. Onlarda mən o çocuklara, gənclərə foto öyrədirəm ki, öz nəqillərin, öz şəraitlərin görsəsinlər. Burada da indi mən istəyirəm ki, elə bir imkanım olsun ki, bir məktəb yaradım Azərbaycanda, foto məktəbi. Ki, həm professionallara, həm gənclərə bu dili öyrədəkdə bir dildir. Dünya, sizi fikir eləyin ki, əgər bizim gənclər, mən indi bir nəfərəm, bu dili öyrənmişəm, dünyada belə təsir qoymuşam. Görün, indi mən burada eləyə biləm, minlərlə öyrədəm ki, onlar da bu cür işləri görsünlər. Görün, Azərbaycanlılar sözlərini nə cür dünyaya çatdıra bilərlər. Bildiniz? Ona görə deyirəm ki, mən indi də bilmirəm nə cür oldu ki, 54 il bundan əvvəl Təbrizdə bir dənə uşaq bilibdir ki, bu çox mühüm bir məsələdir. Foto, bunu gələ öyrənmək. Onu da hələ bilmirəm indi nə cür. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.